Sumqayıt şəhərində koronavirus pandemiyasının yayılmasının qarşısının alınması məqsədilə polis əməkdaşları tərəfindən əhali arasında profilaktik tədbirlər davam etdirilir. Demək olar ki, hər gün keçirilən tədbirlər zamanı Sumqayıt şəhər polis idarəsinin əməkdaşları şəhərin hər bir küçə və prospektində insanlarla izah edici söhbətlər apararaq onları tənəffüs yollarını qoruyan fərdi vasitələrdən, yəni maskalardan istifadə etməyin vacibliyi barədə məlumatlandırırlar. Reydlər zamanı şəhər ərazisində yerləşən obyektlərdə sosial məsafəni gözləməyən şəxslərə xəbərdarlıq edilir. Mağazalara maskasız daxil olan alıcılar və həmin obyektlərin əməkdaşları polislər tərəfindən müəyyən edilərək cərimələnirlər. Reyd zamanı həmçinin ictimai nəqliyyat vasitələrində maskadan istifadə etməyən sərnişinlər və sürücülər də Sumqayıt şəhər dövlət yol polisinin əməkdaşları tərəfindən müəyyən ediliblər. Tibbi maskadan istifadə etməyən sərnişinlər avtobuslardan düşürülüb. Həmçinin taksilərdə şəffaf ara kəsmələrdən istifadə etməyən sürücülər barədə də cərimələr tətbiq edilib. Bu mağazanın kvadraturası balaca. İçəridə də baxın, bir 10 nəfərə yaxın vətəndaş. Vətəndaş arasında heç bir sosial məsafə gözlənilmir. Girişdə bax dezinfeksiya işləri aparılmır. Niyə belə edirsiniz? Niyə belə nəzarət eləmirsiniz? Spirtimiz var mı? Yok, var hanım. Hanım spirtimiz. O stoğun üstündeki o vatandaş için. Bak sizin o satın için diye. Ama girişte dezinfeksiyon məhlul olmalıdır. Bir böyle vatandaş bir gelin bakın gelin buraya. Görürsünüz o burada. Sosyal mesafeni görürsünüz burada mağazada. Reyd zamanı həmçinin ictimai nəqliyyat vasitələrində maskadan istifadə etməyən sərnişinlər və sürücülərdə Sumqayıt şəhər dövlət yol polisinin əməkdaşları tərəfindən müəyyən ediliblər. Tibbi maskadan istifadə etməyən sərnişinlər avtobuslardan düşürülüb. Həmçinin taksilərdə şəffaf ara kəsmələrdən istifadə etməyən sürücülər barədə də cərimələr tətbiq edilib. Hamımızdan xahiş edirik, buzda ictimai qonaq olmalıdır. Əgər avtobusda maskasız insan görsəz, özünüz bir onu ictimai qınağa cəlb edin. Sosial məsafənin qorunmasıdır. Maskadan düzgün istifadə etməyinizə diqqət edin. Hər bir vətəndaşımız bu işlərdə məsuliyyətli olmalıdır. Bir vətəndaşımızın məsuliyyətsizliyi onlarla digər sakinin yoxlanmasına səbəb olur. Hər bir vətəndaşda bu işlər dövlətə kömək olmalıdır, dəstək olmalıdır ki, daha yaxşı nəticə olsun, xəstəlik sayı azalsın, tezliklə müqavilə tutaraq.